Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda biz masajın giriş hissəsindəyik. Masajın giriş hissəsində Mətanət fabrikinin yaxınlığında və Gənclər şəhərciyin yaxınlığında belə bir 2 sot yarıma yaxın torpağın üzərində 6 otaqlı həyət evi təqdim edəcəm sizlərə. Sənədləri tam qaydasındadır. Təmiri təzə başa çatıb, təmirdən sonra yaşayış olmayıb. Hal-hazırda həyətinə daxil olmuşuq. Evin üz görünüşünü görürsünüz. Ev tam cütdaşına tikilib. Yerdən kürsülüdür. Yerləşməsi çox rahat yerdə yerləşir. Bakı-Sumqayıt yolundan da yol var bura, masazın içindən də yol var bura. Həyətin bu hissəsində gördüyünüz kimi elə güllər əkilib. Yəni ağaç gülsün yer nəzərdə tutulub bu hissədə. Evin zirzəmisi də var. Evin bir ilə ikinci mərtəbənin arası monolit betondur. Həyəti çox genişdir. Ən azından bu həyətə 2 maşın sərbəst yerləşəcək. Yenə deyirəm 2,2 sot, 2 sot yarıma yaxın bir torpağın üzərində iş olunub. Ətrafda tam yaşayışdır. Küçəsi də asfaltdır. Və belə bir üz görünüşlü bu hissədən bir daha göstərim. Evin arxasına keçməyə belə bir yanılan şərait var. Yəni burada belə bir əl damı kimi yer nəzərdə tutulub. Gələcəkdə burada istəyə uyğun nəsə düzəltmək mümkündür. Və keçim evin içindəki olan şəraiti göstərəm. Evimiz ümumi 6 otaqdır. Həyəti hissədən də göstərim. Və daxil olacaq evin içində. Qiymət videonun sonunda deyiləcək, sonra qədər izləməyəcək tövsiyə edərdim. Daxil olmuşuq həyət evin birinci mərtəbəsində. Dəhlizi belə bu qaydada. Buradan ikinci mərtəbə qalxan pürəkəndir. Dəhlizin altında boş bir ərazisi var, lazımsız əşyaları yığmaq üçün. Və belə bu qaydada. Bakı-Sumqayıt yolundan da yol var bura. Masajın içindən də yol var. Aşağı birinci mərtəbədə bizdə burada qonaq otağıdır. Böyük bir mətbəximiz var və böyük bir yataq otağımız var. Və hamam otağının ibarətdir. İstəyirəm ilk olaraq hamam otağını göstərim. Birinci mərtəbə aid olan tam təmirli gördüyünüz kimi. Və bu ünvandan keçibsə qonaq otağını göstərəcəm. Evin iç qapıları möhkəm qapılardır. Və hal-hazırda biz bu mənzilin, bu həyət evinin qonaq otağındayıq. Böyük pəncərə ilə qonaq otağı. Kivi çıxış xətti bu hissəyə verilib. Kombi xətləri hər bir otağa ayrı-ayrıqda çəkilib. Ev tam keyfiyyətlə tikilib. Tam qoşadaşdır, cütdaşdır. Bu da kombi xəttidir. Pəncərəsi də bir qoşa olursa həyətinə baxır. Qiymət videonun sonunda deyiləcək. Sonra qədər izləməyi tövsiyə edərdim. Və Instagram və YouTube kanalımıza da abunə olmağı unutmayın. Böyük bir yataq otağımız var. Yataq dəsti rahat şəkildə yerləşəcək. Tam rahat şəkildə. Böyük pəncərəsi o da öz həyətinə, yana olan həyətinə baxır. Döşəmə laminatdır tam olaraq. Evdə döşəmə laminatdır. Və birinci mərtəbədə sonu göstərəcəyim yer böyük bir mətbəximiz var. Onu göstərim sizlərə. Sözün həqiqi mənası həcmli bir mətbəxdir. Mebel alt hissəsi keramik granitdir. Çox sayda cərəyan xəttləri qoyulub. Aspiratın cərəyan xəttə qoyulub. Bu pəncərəsi də açıqdadır. Yəni bu hissəsi yoldur. Bağlanmayacaq, gələcək hissə tikilməyəcək. Hətta mətbəx üçün də kondisioner xətti qatılıb. Çox düşünülmüş tərzdə inşa olunub. Hətta mətbəxin TV çıxış xətti də verilib. Aşağı mərtəbədə yataq otağına baxdıq. Mətbəxinə baxdıq, hamam otağına baxdıq. Və böyük bir qonaq otağına baxdıq. Və bu ünvana qalxaq, ikinci mərtəbə olan yataq otaqlarını göstərib. Yuxarı mərtəbəyə qalxmışıq. Burada mənzərəsi birbaşa Bakı-Sumqayıt yolu görsənir. Yuxarı mərtəbədə bizdə ancaq yataq otaqlarıdır və açıq eyvanı var. Burada ən kiçik yataq otağımızdır. Böyük pəncərə ilədir. Yəni, böyük ümumiyyətlə işıqlı evdir. Tam cütdaşına tikilib. İstəyirəm balkonu da göstərim sizlərə. Böyük bir eyvandır. Həyətin yuxarıda ümumi görünüşüdür. Və keçək sizlərə bu hissədə ikinci mərtəbə aid olan hamam otağını göstərim. Hamam otağı ümumiyyətlə bu evdə həcmlidir, böyükdür. Burada bizim digər yataq otağıdır. Böyük yataq otağıdır bu da. Yataq dəsti daha şəkildə yerləşir. Evimiz ümumi 6 otaqdır. 5 yataq otağı var. Bir qonaq otağı var. Hər mərtəbəsində hamam otağı var. Və bizim də burada digər belə bir yataq otağıdır. Bu da böyük yataq otağıdır. Həcmlidir. Və sonuncu yataq otağını göstərəcəm. Tam təmirdir bu da. Bu evimizin ilkin start qiyməti 110 min manatdan nağd satılır. 110 min manata deyilir. Real alacağı yerində baxandan sonra endirim olacaq. Ümumi bir vətəndaşlar üçün məlumat verin. Bakı-Sumqayıt yoluna yaxındır, Gənclər şəhərciyinə yaxındır.
Masazın içindən də yol var, Bakı-Sumqayıt yolundan da yol var. Alan Allah xeyrin versin. Sənədlərimiz tam qaydasındadır. Sonra da izlədiyiniz üçün təşəkkür edirəm.